Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Millət Vəkili Gənirə Paşayeva vəfat etməsindən öncə verilişlərin birində ölümü ilə bağlı təsirli fikirlər söyləyib. Oxu24.com həmin fikirləri olduğu kimi təqdim edir. Heç birimiz bilmirik 10 gün sonra nə olacaq, 10 gün sonra bəlkə də hər hansı birimiz bu həyatda olmayacağıq, bəlkə bir il sonra biz bu dünyadan gedəndə nə aparacağıq? Hər şeyi burada qoyub gedəcəyik. Ən sevdiklərimiz belə bizi torpağa tapşırıb geri dönəcəklər. Onlar da bizi tərk edəcəklər. Bizdə nə qalacaq? Bir şey bir il, iki il, üç il sonra kimsə xatırlayanda deyəcək, adam kimi adam idi. Allahım mənə nə qədər ömür verdiyini bilmirəm. Bəlkə 50 yaşa çatmadım. Sufilərin o düşüncəsini qəbul etmiş insanam. Mənim üçün bugün və bu an var. Mən onun dəyərini bilərək yaşamaq istəyirəm. Çünki bilmədiyim şey mənim deyil. Allah rəhmət eləsin.